Ardıcının qalınlığı 3-4 milli arası değişir və artma işleri quru havalarda aparılmalıdır. Salam hörmətli izleyicilər, xoş gördük sizleri. Bugünkü mövzumuz ağac gövdələrinin ağardılmasıdır. Bəzi insanlardan eşidirəm ki, ağac gövdələrinin ağardılması dekorativ məqsədlər üçün edilir və estetik xarakter daşıyır. Həqiqətdə isə gövdənin ağardılması ağacın həyatında çox vacib rol oynayaraq onun ömrünü uzadır. Yəni tam da estetik xarakter daşıdığını və dekorativ məqsədlə edildiyi ilə razı deyiləm. Ümumiyyətlə mütəxəssis həmkarlarım da bununla razı deyil. Təbii ki bunlar da var, amma bunlar əsas məsələ deyil. Ağaclar da canlıdır, ağaclar da insanlar kimi öz həyatları prosesində bir çox xarici təsirlərə məruz qalırlar. Bu təsirlərə isə onların birinci olaraq qabıqları qarşılayır. İqlim şəraitinin dəyişməsi, güclü günəş şüası, kəskin və soğuk külək, şaxta, zərərvericilərin qabıq altında qışlaması, gəmiricilərin hücumu, göbələk xəstəlikləri və başqa bu kimi xarici təsirlər nəticəsində zaman-zaman ağacların qabıqları kobudlaşır, çatlayır, xəstələnir və soyulurlar. Gövdənin ağardılması ona görə zəruridir ki, ağacın qabığının sağlamlığı təmin edilsin. Gövdənin ağardılmasının bir neçə funksiyaları var, onları istəyirəm sayım sizin için. Ağacın gövdəsini qış və yaz yanıqlığından qoruyur. Temperaturun kəskin aşağı düşməsi nəticəsində gövdə çatlamasının qarşısını alır. Qış dövründə kəskin temperatur dəyişmələri zamanı ağacın budaqlarını şaxtadan qoruyur. Qabıq altında yığılıb qışlayan zərərvericilərin artmasının və onların ağaca vurduğu ziyanın qarşısını alır. Həm meyvə, həm dekorativ ağacların gövdələrini ağarda bilərsiniz və bunlara çox ciddi yanaşmaq lazımdır. Ağac gövdəsinin ağardılması üçün müxtəlif üsullardan istifadə edə bilərsiniz. Bağçılıq dükanından pabelka funksiya təkili pabelka əldə edə bilərsiniz. Qablaşdırılmış qabdadır və özünüz də hazır edə bilərsiniz. Pabelkanı əldə etsəz və onun tərkibində su da var, yəni hazır sadəcə sizdən bir dənə qarışdırmaq tələb olunur. Suyu içində hazır, funksiyası içində hazır, əhəngi hamısı bir-birinə qarışıb hazırdır. Suyu da əlavə olaraq artıqdır içində. Bunu təzədən siz çalafanını açıb qaba əlavə edəcəksiniz və yaxşıca qarışdırıb ağacın gövdələrinə vuracaqsınız. Özünüz də hazır edə bilərsiniz. Əgər özünüz hazır etmək istəsəz, mən keçmişdə bunun dərslərini almışdım. Mən bunun reseptini sizlərlə bölüşmək istəyirəm. 2 kg yarım, 3 kg arası sönmüş əhəngdən istifadə edəcəksiniz. 100 qram yapışdırıcı kleydən, 500 qram isə bordo məhlulundan istifadə edəcəksiniz. Funksit tərkibli də bordo məhlulu. Bunların hamısını bir-birinə qarışdırmalısınız və sonra ağacın gövdələrinə vura bilərsiniz. Əgər istəsəz, bununla da bağlı video çəkmək olar. Hər halda məsləhət görərdim ki, bağçılıq dükanlarında zavodun istehsal etdiyi pabelkalar var. Onu əldə edib istifadə edəsiniz. Qiymət də çox münasibdir. 7-8 AZN-dir. Baxır hansı bağçılıq dükanını əldə edirsiniz. Qiymətlər dəyişilə bilir. Bunu isə mən özüm hazır etmişəm. Bir adı edil məsləhət əsasında. Zavodun istehsal etdiyi pabelkadan da heç dala qalmır. Tam elmi əsaslarla hazırlanır. Gördüyünüz ağaclarda bu cür çıxan qabıqlar ki var, qabıqları mütləq kəsib atmalıyıq. Diqqət edin, bu qabıqlar soyulmalıdır və bunları soyandan sonra biz həmin bu ştamplara, gövdələrə bu əhəngi vura bilərik. Amma özü çıxan bu cür qabıqları, yəni bu həmin qatlar ki özləri ki çıxır, onları biz çıxarda bilərik. Çıxmayanları məcburi çıxarma olmaz, çünki onların da özlərinin mühafizə sistemlə qaydaları var. Özləri də ağacları mühafizə etmiş olurlar. Amma çıxanlar çıxmalıdır ki, etdiyimiz zəhmət hədərə getməsin. Bu cür qabıqları soymaqla biz düzdür pabelka üçün rahat bir təbəqə yaradırıq. Həm də ki, bir faydası var, istəyirəm bu haqda danışım qısa. Bəlkə ki, biz bu cür qabıqları soyanda, yəni üzə çıxardanda və həmin qabıqların altında gizlənən puplar üzə çıxır, məhv olur. Və bu puplar yetəz dövrü üçün, yaz və ya dövrü üçün ziyan vericilərin yetkin alıq fərd nəslini təşkil edirlər. Onlar qışı burada gizlənirlər qabıq altında. Ona görə onları üzə çıxarmaq çox faydalıdır.
Mən istəyirəm sizlərə qabıq altında olan zərərvericilər göstərim. Baxın diqqətlə. Ağac gövdəsində soyulan hissə soyulduqdan sonra artıq ağartma, əhəngləmə işləri görülə bilər. Sual oluna bilər ki, bəs biz hansı vaxtlarda ağartma işlərini görürük? Bu, bəzən 2 dəfə, bəzən 3 dəfə, bəzən 4 dəfəyə qədər gəlib çata bilir. Yəni, il ərzində biz 2, 3, 4 dəfə bu işi görməliyik. Əsasən bu işlər oktyabr, noyabr aylarında aparılır və buna biz payız ağardılması deyirik. Payızda gövdəni ağartmışıqsa, bu işi imkan olduğu qədər yazın ilk günlərində də aparmalıyıq. Əgər payızda və yazda ağardılmış gövdənin rəngi yağış vasitəsilə yuyularaq azalıbsa, yay aylarında da gövdəni ağartmalıyıq. Yəni ona görə qeyd etdim ki, 2, 3, 4 dəfə bu işlər aparılır. Diqqət edin, artıq ağarma baş verir. Birinci tamaq olmur. İndi artıq ağarır. Bugünlük bu qədər. Ümid edirəm ki, sizlərə bu video ilə yetərincə məlumat verə bildim. Gələn videomuzda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.